içərisində bilirsən, indi kətim zamanadır, indi böyük kişi saymır, Rusun vaxtında belə döyül idi, böyüyə hörmət var idi, indi böyüyə saymırlar, heç nəzarətdə qoymurlar ki, kimsən, nə kisən. İndi Allah'a şükür indi bəzi gənclər var ki, Allah canını sağ eləsin, böyüyə hörmət qoyur, hörmət bəs deyir. İndikilər heç belə də Allah'a çox şükür, buna da şükür. İndi yaşayışda belə dolanırıq da bir pensiyinlə bir təhəri başımıza giririk. Demirik ki, böyük bir pul alırıq. Belə həyatımız belə də. Valla gənclərin dindən uzaqlaşmağın deyər olar ki, bu ateizm, sovet dönəmində ateizmimiz deyir, çox olardı. Bugünkü gün gənclərimiz dinə çox yaxında əslində qalsa. Amma uzaqlaşmağın da səbəbi çox güman ki, inamsızlıq ola bilər. Yəni inamsızlıq nədir? Valla Allahdan başqa bizim heç kimimiz yox. Allahdır, peyğəmbərlərimiz qurban olun. Bugünkü gün bizim ən müsibətli gün məhərrəmli aydır. Bilirsiniz, bizə bu önəmli aylardır. Yəni bugünkü gün biz dinə inanırsa, bizim ailəmizdə, evimizdəki dinə. Valla bəzi gənclər ki var. Ola bilsin ki, müəyyən bu sıxıntılarla bağlı ola bilər, çətinliklərlə bağlı ola bilər. Nə bilim, biraz əsəbi gənclərimiz, maşallah ki, əsəbləri əldə döyür, bilməm nə ilə bağlıdır. Ola bilsin ki, işsizliyin səbəbidir, ola bilsin ki, çatılmazlığın səbəbidir. Amma dinə, mən elə gəlir ki, çox az dinə qarşı bizdə uşaqlar, gənclər uzaqlaşması var. Mən bilən əslində hər kəs dinə, bugünkü gün Azərbaycan demokratik ölkə olan kimi, müsəlmanlar ölkəsi kimi də tanınır, amma bugünkü gün Azərbaycanımızda gənclərimizin, ən çox gənclərimiz dinə gedir. Mən buna sevinirəm, çünki dinimizi, Allahını unutmayan, dinini unutmayan demək olar ki, hər şeyə qadirdir, hər şeyə sahib çıxacaq inşallah. Yəni mən bunu, mən sualınız bu, belə cavablandıram, bilmirəm ben. Çox sağ olun. Zamanın tələbləri dəyişib qardaş. İndi hər ənə tər istəyir, heyləncə yaşayır. Azad ölkədə, azad yaşayışda hər ənə öz fikridir. Kim nə tər istəyir, heyləncə yaşamalıdır. Onu bilmərəm mən. Həvəsi çoxdur, niyə? Mənim uşağım hələ dinlə məşğul, belə onunla bazarlığı var, hərəkəti var, hər şey ona ehtiyacı var. Bizim indiki zamanda ehtiyacımız var dinə. Gərək ki, olsun. Olmasa heç bir şey. Siz namaz qılırsınız? Mən xeyr, mən işinə əlaqədə qıla bilmirəm, amma istəyərdim. Gənclər hamısı dediyiniz mövzu ilə yaxındır, dinlə yaxındır. Bu, mən buna inanmıram heç. Sizin yaxınlar, yəni dinə yaxındırlar, namaz qılırlar? Bəli. Siz? Xeyr, mən qılmıram, mən xəstəyəm, ona görə namaz da qıla bilmirəm. Ya bir söz deyim də, bəzi insanlar belə düşüncədədir ki, məsələn, siz deyirsiniz xəstəsiz və buna görə idman edirsiniz sağalmağa. Hı-hı. Amma bəzi insanlar dua etməklə sağalmaq istəyir. Bəli, mən ona razıyam. Dua etməklə. Bəs siz niyə idman edib dua eləmirsiniz? Dua edirəm. Olmaz ki, bu vaxtı duaya ayırasınız. Yox, edirəm, duam var mənim. Dualar. Siz nə eyni vaxt edirsiniz? Mənim öz balalarıma, özümə duam var, xalqıma duam var, ölkəmə duam var, əskərlərimə duam var mənim. Hamısına var, oğlum. Yox. Niyə? Bilmirəm. Ya vaxtınız yoxdur, yoxsa ürəyiniz istəmir? Yox, nə bilim, qılmıram da. Onun səbəbini mən bilmirəm, qardaş, mən onun səbəbini bilsəm deyərəm də, bilmirəm. Niyə bilmirsən? Bilmirəm də. Araşdırmırsan, haradadır səbəbli ola bilər. Araşdırmam, sənə də araşdırmaq fikrim də yoxdur. Səbəbi bir şey ola bilməz səbəb. Nətər deyim, valla. Sizin nəvələriniz namaz qılır? Biri qılır, biri yox. O qılmayan niyə qılmır? Hələ cavandır da, sonra bəlkə. Necə ruslar deyir, luçi pozna kim nikakda? Məncə zamanadan asılıdır. Hər il nəsə bir başqa bir şey gəlir. İnsanlar başqa bir şeyə maraq göstərir. Dincə məncə əvvəldə qalıb da. Hər il nəsə çıxır, insanlar marağı başqa şeylər də axtarırlar deyə. Bu gənclər də başqa şeydə görürlər marağı. Avropalar ancaq dinlə maraqlanmır, elmlə maraqlanır. Ona görə də belə qabağa gelirlər. Müsləman ancaq dinlə, ancaq şəriəti qanunadır.